Dövlət Təhlükəsizliyi Xidmətində beynəlxalq terror təşkilatları ilə əlaqəsi olan Azərbaycan Respublikasının vətəndaşlarından ibarət cinayətkar dəstələr formalaşdırma, ölkənin şimal bölgəsində meşə massivində yeraltı sığınacaqlar yaradılması ilə müşahidə olunan terror aktlarına hazırlıq. Bu məqsədlə silah-sursat, partlayıcı maddələr, texniki qurğular və digər zəruri ləvazimatlarla təchiz etmə əməlləri ilə bağlı başlanmış cinayət işləri üzrə kompleks əməliyyat istintaq tədbirləri davam etdirilir. Aparılan araşdırmalarla terrorçuluq cinayətlərinin törədilməsi məqsədi ilə yaradılmış dəstənin üzvləri olan Azərbaycan Respublikasının vətəndaşları Vüqar Nəcəfli, Camal Gözəlov, Tofiq Yusifli və Dadaş Həşimovun 2024-cü ildə Azərbaycan Respublikasını tərk edərək Pakistan İslam Respublikasının Əfqanistanla sərhədində yerləşən dağlıq ərazilərdə gizləndikləri təsbit edilmişdir. Onların beynəlxalq terror təşkilatının tərkibində Azərbaycanın hüdudlarından kənarda döyüş təlimlərində və silahlı münaqişələrdə iştirak etmələri, cinayətkar məqsədlərlə silahlı təlimlər keçmələri müəyyənləşdirilmişdir. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən tərəfdaş xarici xüsusi xidmət və hüquq mühafizə orqanları ilə birgə həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində barələrində istintaq aparılan adları qeyd olunan şəxslərin xarici ölkələrin ərazisində ələ keçirilərək Azərbaycana gətirilmələri təmin edilmişdir. Telegram kanallarında mən dəfələrlə işlədiyim videolarına baxırdım. Oradan məsələn onların kanalları var idi, Təmkin Media var idi, Darvaza var idi, kanallar var idi. Oradan girirdim, onların səhifələrini izləyirdim. İçimdə belə bir niyyət gəldi ki, Allah üçün hicrət edəcəm, gedəcəm. Yol tərtibi yapan adam var idi, onun hesabını götürdüm. Başladım getməklə bağlı ona yazmağa. Biz oraya getmək istəyirdik, qoşulmağa. Orasan vilayəti iş ilə gedirdik. Cavad var idi, bir qardaş var idi. Pul məsələsini biz ona demişdik, o da bizi Turala tərəf göndərmişdi, yönləndirmişdi. Biz Tural'la tanışdıq. Tural dedi ki, mən sizə kömək edirəm. Mənim bir tanışım var, Tofiq adında. O mənə dedi ki, mən hicrət edəcəm. İşidin Xorasan vilayəti var. Orada dövlət var, şəriət var, gedib orada yaşamağa gedəcəm. Dedim, əgər elənsənətsə mən də gedmək istəyirəm. Tofiqdən Telegram hesabını aldım, Zayn adlı hesab idi. Və ona yazdım. Pasportumu hamısını hazırladım və getməyə yol pulum yox idi. Yol pulu axtarırdım, tapamırdım. Cavad adlı bir şəxs mənə dedi ki, bir nəfər var, sizə pul kömək eləyəcək. Tofiqlə mənə həramıza 2000. Getdik, pul götürdük, Tural adlı bir şəxs var. Lazım olan əşyalarımızı aldıq, çıxıb getdik. 2024-cü ilin may ayında Pakistana getdik. Oraya getdikdən sonra 2 ay müddətində Beluçistan əyaletində olduq, dağlıq şəraitdə. Orada olduğumuz müddətcə təlimlərdə iştirak elədik. Pakistanda bir neçə şəhərlərdə olduq, İslamabad, Karachi, Lahor. Sonra Kuveytəyə gəldik, Kuveytə şəhərinə. Kuveytə şəhərində bizi onlar dedilər, yəni location atdılar bizə ki, yəni bu yerə gəlin, bu yerə gəlin. İşi düzdüləri bizi dağa çıxardı. Təlim yerinə çatdıqdan sonra bəzi məşqlər verildi bizə, keçirildi. Həmçinin görülən tədbirlərlə Tofiq Yusiflinin və Dadaş Həşimovun terrorçuluq fəaliyyətlərinin Azərbaycan Respublikasının vətəndaşları Mircavad Hüseynli və Tural Ağayev tərəfindən maliyyələşdirildiyi, habelə sonuncuların digər cinayət əməlləri aşkar olunmuşdur. Dadaş və Tofiq adlı iki oğlan gəldi mənə yaxınlaşdı, biz də hicrət eləmək istəyirik. Mən də onlara hicrət üçün yol olduğunu dedim və mənə pulların olmadığını dedilər. Pulların olmadığını dedikdən sonra mən onları Tural adlı şəxslə tanışdırdım. Tofiq Xattab ləqəbli. Gəldim, oturmuşdum bir çayxanada, yaxınlaşdı ki, bəs çıxıb gedirəm Azərbaycandan, çıxardıb 4000 manat pul vermişəm onlara. Cinayətkar dəstənin üzvləri Vüqar Nəcəfli, Camal Gözəlov, Tofiq Yusifli, Dadaş Həşimov, Mircavad Hüseynli və Tural Ağayev müvafiq olaraq Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 214-1 terrorçuluğu maliyyələşdirmə, 283-1.3 dini məzhəbləri yayma, dini ayinlərin icrası adı altında dini düşmənçilik zəminində Azərbaycan Respublikasının hüdudlarından kənarda yaradılmış sabit qruplarda, təlimlərdə və silahlı münaqişələrdə iştirak etmə və digər maddələri ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb edilmiş, məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.